64 yaşlı qadın 23 yaşlı gənci övladlığına götürdükdən 1 il sonra onunla ailə qurub. Lentrunun məlumatına görə, qeyri-adi izdivaç İndoneziyada qeydə alınıb. Emba Gambreng 2019-cu ildə Ardi Warasi övladlığına götürüb. Həmin vaxtdan etibarən onlar bir yerdə yaşayıblar. Qadının sözlərinə görə onun Gənc ilə hər hansı romantik münasibəti, xüsusən də evlənmək barədə düşüncələri olmayıb. Övladlığa götürdükdən təxminən 1 il sonra qadın Varasa artıq evlənmək çağına gəldiyini deyib. Gənc isə qadının sözlərinə cavab olaraq ona evlənmə təklifi edib. Gambreng bundan təəccüblənsə də təklifi qəbul edib. Həmin fotoları təqdim edirik.